Salam komşular. Ne oldu? Ara gittiniz. Sözümüz varsa, yaxşısı budur üzümə deyin. Sənə söz deməyə qorxuruq. Ya bizi şərləyəcəksən, ha? Ya da ki, iki dəqiqənin içində cimizdən nə saplayacaqsan bana? Neçə illik qonşumuzdan bunu gözləyirsinizsə, daha sənə deyim. Nazım kişi, sən nə danışırsan? Adam doğmalarını elə şey görür ki, qonşudan bunu gözləmək adi bir haldır. Yaxşısı budur, bizi görəndə üzvü çevirir. Yoxsa bir söz deyərik, gidib ağlama yayarsın. Siz eşitdiyinizə yox, gördüyünüzə inanın. Qorxuruq, Nazim ki, eşitdiklərimiz başımıza gələ. Ən yaxşısı səninlə uzaq gəzməkdir. Məni qaçırdacaqsınız? Yox, bizim işimiz evindəki kişi iləndir. Mesajımı çatdır, o özü biləcək. Mən gedirəm, dedirəm yanından çıxartma. Biletləri aldım Ramiz. İndi göndərirəm sənə. Mənə verdiyin sözlər nə tez yadımdan çıxır? Nə söz? Sənə verdiyim bütün sözü tutmuşam da. Şirkətdə demişdin ki, mənə haqqım olacaq. Nə oldu? İndi atamın başı biraz qarışıqdır. Rahat vaxtı olanda danışıb razı salacaq, narahat olma. Buradasan? Hə. Nə edirsən? Dərslərimi edirdim. Lap yaxşı. Mən hazırmışam, gedim yemək yiyim. Sən elə bərk tutmursan ki, notebook elə bil kimsə əlindən alacaq. Nə məsələdir? Yox, kurs işimi həll edirdim. Biraz yorulmuşam yəqin, ona görə. Fərhad. Çox istəyir səni. Bir balaca kaprislərinə səbr eləsin, məncə hər şey eləyəcək sənə üçün zamanla. Danışığımızı eşitmirsən?
Anam da en az mən qədər çox istəyir səni. Öz qızından seçmir məncə. Harası gedəcəymiş kimi danışırsan. Bilmək olmaz. Bir də gördün, öldüm. Yaxşı zarafat deyil. Bunlar necə çəkilib? Sən şirin yuxuda olanda. Bəlkə sizə içməyə nəsə gətirim? Ay, yaxmaq. Hürə getmə bu imiş. Sən bu şəkillərə inandın? Niyə inanmayım? Səncə, mən sənə xəyanət eləyərəm? Mənə yazılı məktub gəlməyib, görüntülü sübut gəlib. Olaram, mənəm, Şahmar. Mən də neçə illərdir sənə inanan ağılsız Florayam. Bu qadın məni iş görüşünə çağırıb. Heç kimə dərman qadın. Rabkin onlardakı kimi. Lara, neçə illərdir evliliyimizdə bir dəfə də olsa səni fikrimdə də belə anlatmadım. Bu neçə illik evliliyimizdə bu qədər küsülü qalmamışdıq. Boşluğa düşən kimi özü başqa yerdə tapmısan. Lara, indi mən neyiniyim? And içeyim, yalvarım, yetiş çökeyim ki, mənə inansam. Hər şeyi boynuma al. Sakit qal, sus, danışma. Mən eləmədiyim şeyi niyə boynuma almalıyam? Sənə deyirəm ki, eləməmişəm. Mən heç vaxt... Heç vaxt, heç vaxt deyənləri gördük. Sus. Mən sənə sübut eləyəcəyim. Mən daha heç nə eşitmək istəmirəm. Araz, bəhanəsiz, əlavə sözsüz o xanım adlanan qadını tapıb gətirirsən. Oteldə görüşdüyüm xanımı. Yerin altında da olsun tapıb gətirirsən. İşittin? Oldu Şahman mənim, bu dəqiqə işə başlayıram. Bir dəqiqən getdi, amma hələ buradasan. Bu xanımı tapmaq çox çətin olacaq. Amma yerin altında da olsa tapmalıyam. Sən birinci yerin üstünü axtar, bəlkə taparsın. Şahman ağlı olsaydı, otelə gedərdi. Ürəyə getdiyi otaqda tapardı xanımı. Amma o bizim qədər ağlı deyil də, görsən. Yadında saxla. Axtardığı o itirdiyin yerdə tapacaqsın. Amma bizə çox vaxt elə gəlir ki, axtardığımız şey bizdən çox uzaqdadır. O axtardığınız şeyləri bəlkə bir yerdə tapaq onu. Könlə telefonda bir oyun oynayırıq çoxdandır. Orada bir qapı var, bir çətinlik çəkirik, tapa bilmirik, onu da açdıq. Könül, oyun vaxtı deyil, onların hamısı axşama qədər bitməlidir. Bitirin, sonra oynayarsınız oyununuzu. Danza gəlir, danlıya gedir. Elə bir şirkəti bizi danlamağa qurub. Hə, yaxşı. Nəsə olsa xəbər eləyərsən onu mənə. Neynirsiniz burada? Mən səndən sonra danışaram, yaxşı, sağ ol.
Siz mənə qulaq asırdınız? Səni axtardım, deyirdim bir kinoya baxaq. Hansı kino baxacaq? Sən otur, mən gəlin notu yatırım, seçərək bir yerdə. Yaxşı. Yaxşısan, su gətirim. Susamışdım deyə ona görə tez-tez gəldim. Bəs qapını niyə elə bağladın? Evdə təkik. Arasın da ayaqqablarını görmədim. Hə, onlar işdədilər, gec gələcəklər. Bir də Fidan, nə olursa olsun yadından çıxartmam. Ayaz səni çox sevir. Bu nə deməkdir? Yəni, bu həyəcanın əgər Ayaza görədirsə, balaca şeylər sizi bir-birinizdən soyutmasın. Niyə ona görədir fikirləşdik? Yəni, arabız biraz soyuq olanda belə olursan, gərgin olursan. Dedim, bəlkə dalaşmışsınız, Ayaz yenə xətrivə dəyib. Yemək hazırlayacağım, yiyirsən sən də. Yox, əmməm, iştahım yoxdur. Sən də əməli baş gedirsən. Yəqin bu boyda zarafat olmaz da. Sən çox böyük risk edirsən. O boyda təhsili qoyacaqsan, yarımçıq hər şeyi dağıtıb gedirsən. Məni burada saxlayacaq səbəbi yoxdur da. Sevdiyim qadın yanımda olsa dünyanın istənilən nöqtəsinə gedərəm. O qadının arxasındakılar səni rahat buraxmayacaqlar. Atası harada olsa gəlib səni tapacaq. Əsas odur, uzaqda olaq bunu həll eləyək. Vəfanı o evdən çıxarmaq lazımdır. Qız da sən görə bu adam atırsa, məncə qaçmağa dəyər. Yaxşı bir söz var, deyir. Qadınları şehir kimi sevin. Misasının dərinliyinlə. Onlar başa düşməyə ehtiyac yoxdur, onsuz da bacarmayacaqsınız. Sadəcə sevin, qoruyun, qorxun. İtirməkdən qorxun. Sən də qadın belə qoru ki, onun qorxmağa ehtiyac olmasın. Romantikan qutarırsa, qayda reallığa. Məncə bu oğlana biraz yaxşı-yaxşı bax, bəlkə axırınca evə görürsən onu. Öldürəcəklər. Şadan, belə yola salırlar.
Bu ne danışık danışsın sen? Bilirim ne diyorum. Belə getsə siz dalaşacaqsınız, mənim taksim gəldi, gedim. Gəl. Arkadaş, bir dəqiqə gözlə. Oğlum, oğlum, bir zəng eləyərsən. Yaxşı. Gedək oturaq. Zibiliydi, mən düşdüm. Qadınlar bir yana, kişilər də başlayıb qeybət eləməyə, kişilər. Nazim, istəyirsən, mən onların yoldaşları ilə danışım. Lazımdır, Şəfqə. Sən mənə görə heç bir qonşu ilə danışmayacaqsın. Onsuz da onlar məni görəndə özlərini çevirirlər. Bir dəfə deyil, bir nəfər Peyğəmbərimizin yanına gəlib soruşur. Ki, mənim tez-tez eləməli olduğum şeydir. O da deyir ki, dilinə yiyəli elə. İndi Allahdan qorxmayıb dilinə yiyəli eləməyən adamlara desən ki, bir nəfər var, çox yaxşı insandır. Gəlin gedək onu tanıyaq, inanmazlar. Amma həmin adam haqqında desən o adam pisdir, o zad inanarlar. Hə, yaxşını düzü ayırmağa, araşdırmağa can çəkirik, amma pisə o dəqiqə inanırıq. Kim nəyə istəyir inansın? Mən kim olduğumu yaxşı bilirəm. Ofelə, deyirəm ki, bu Rəşid məsələsindən sonra Nazim elə stres aldı ki, bəlkə doğrudan da indi başqa şeylər demirəm, Rıza məsələsinə görə ağzından nəsə qaçırdım. Demə, sakit danış, birdən eşidər küsər, yox. Nazim əmiyə görə mən də pis oluram, Yox, belə adam haqda necə pis fikirləşmək olar? Qızım, sən çalış bu söhbətlərə qarışma, yaxşı? Yəni, hamiləsəm ona görə deyirəm. Uşağa pis təsir göstərər. Şükür Allaha, eminin səndən sonra yüzü gülüb. Uşağı sağ-salamat dünyaya gətir. Düz deyir ana, sən ola bilsin özünü hiss eləmirsən, amma uşaq sənin yaxşı pis olduğunu hiss eləyir. Aa, gəldin, balam. Necəsən, Nicat? Nicatda nə səndəndir, balam? Nəsə olub? Sən mənə qulaq asmalısın. Qulaq asıram, danış. İş adıyla əvvəlcə görüşə çağırdı. Sonra içki təklif elədi. İçəndən sonra özümü otaqda gördüm. Nə olduğunu soruşanda dedi ki, ürəyim gedibmiş. Yəqin səni ayıtmaq üçün otağa gətirib. İnandın? İnanmadım.
Bu da namuslu ailəsini hər şeydən qoruyan Şahmar müəllimin dağılma üzrə olan ailəsi. Şahmar, danışdıqca batırsan. Ona görə də sus. Sən mənə inanmalısan. İnanmıram da, inana bilmirəm. Sizi eşittim. Başa düştüm ki yüzleşmişsiniz. Siz pis olmayın, narahat olmayın. Düz olan nedir onu eləmişsiniz? Şahmar özünü günahkar hesab eləmir. İsrarla deyir ki, günahım yoxdur. Eləməz də Flora xanım, başqa nə desin sizə? Əlində nəsə sübutu olsaydı, bugünə kimi ortaya çıxardardı. Deməli, heç nə yoxdur deyə yalandan sözlə başı zalladır. Bütün bu olanlardan sonra ona inana bilmərəm. Məncə də inanmayın. Bu işin bir çıxış yolu var. O da boşanmaq. Boşanmaq? Başqa nəsə fikirləşirdiniz? Xəyanətdən böyük nəsəf ola bilər. Əgər siz buna dözsəz, razılaşsaz, bundan sonra kişiliyə də hazır olun. Onu da öz anası gətirsin. Mən öz oğluma baxıram. Deyirəm, öz aramızda anam buruş göz qamaşdırır. Sən nənəm. Nə deyirsən? Deyirsən, yaman məşğulsan. Sözü de. Deyirəm, anam roşu yaman qəşəkdə, elə deyil. Biz belə şeylər nə vaxta müzaşı eləyirik. Belə bugündən başlaya bilərik. Nə vaxt maraqlı söhbət tapsın, onda oturub danışarıq. Bəli, Şahmar mənim. Elə bu dəqiqə oteldəyəm, görüntülərə baxıram. Bəli, bəli. Kamil, səndən bir şey xərç eləyə bilərəm. Nə? Əmin gələ gedə bilərsən. Reyhan. Nə olar etiraz eləmə, əmin olmalıyam. Nədən əmin olmalısan? Eminlə Dənizin xoşbəxtliyindən? Xoşbəxt deyirlər. Nə Eminin, nə də Dənizin gözündə o sevgi baxışları yoxdur. Yəqin sən görəndə kefləri pozulub, ona görə də bir-birlərinə elə baxmıyor. Könül yox da, adam hiss eləyir, sevən adam bilinir. Nə danışırsan? Ramiz mənə necə dəyişdi, mənim heç xəbərim də olmadı. Sən də özünü inandırma. Sonra çox pis olasın. Sən get, bax, əgər doğrudan xoşbəxtlərsə, mən pis olmağa razıyım. Nə desəm də xeyri yoxdur da, hə? Bir yolunu tapıb özüm gedərəm, lazım gəlsin. Yaxşı, gedəcəm. Bir dənəsən. O, Ramizə də çox fikir vermə, sən onun yaxşılarına layiqsin. Su içim.
xahiş eləsəm eləyərsən. Ramizlə görüşəcəm mən idarə ilə. Gözlənin yanındayım, bir yerdə gəzirik. Xahiş edirəm, onlar mən biz vəziyyətdə qoyma. Ramiz üçün çox darıxmışam. İki dakika gözler. Evin yanındayım. Pasportu götürmeye yattan çıkmaz. Narahat olma, onu defa yoklamış. Ana! Ana! Ana ne olup sana? Ana! Ne olur? Niye yerdesin sen? Ha? Ne oldu bu sana yaxşısan? Ana. Ana ne olur? Bilmiyorum. Həkim çağırım. Yok, yok, yok. Yaxşıyam. Peki. Ne var, yıxılmışsın? Vefa, harada kaldın? Başa düşmedim. Gelmirsen? Bağışla Ramiz. Anam bu vaziyette koyup çıkabilmem. Gülşen. Ay kız. Gülşen. Öldürdü telefon burada özünü. Gülşen. Ha Kemran. Necə hissəyirsən? Neçə gündə yaxşı yemirəm. Halsız özüm deyə ürəyim gedib. Nə olub, nə baş verib? Ana, niyə yemək yemirsən ki sən? Bayaq Vəfa telefonda mənə deyəndə heç bilmədim. Mən necə gəldim, çıxdım bura. Yaxşıyam uşaqlar. Fərhada gəldiyinə görə neçə gündə niyə yemək yemədiyi, niyə hansı olduğu deyəcəksən bizə yəqin, hə ana? Bizim bilmədiyimiz nəsə var? Elə görünür. İstəyirəm bu xəbəri məndən eşidəsiz. Nə xəbər? Mən atanızdan boşanıram.
Neyinirsən? Akşam ben gelene yatmıştım. İndi yaxşı görsən bir sən. Olub xəstələnmə eləməmsən? Yoxsa günəş xətrinə dəyib? Onda Nazım əmgil üçün darıxımsan yəqin. Nə olub be? Mən dünən işə gedəndə kimsə məni izləyirdi. İşdən qayıdanda da həmin adam qarşıma kəsdi. Mən qorxdum, yenə məni qaçırdacaqlar. Bircə kəlmə dedi, getdi. Nə dedi? Dedi, evindəki kişiyə salam de. O bizim kim olduğumuzu biləcək. Yavaş gelin. Ne olup sen Kenan? Her şey yakışı denildi. Ağlayacaksın öbür. Yakışıydım ama sana Kenan. Mesajları görəndən sonra pis oldu. Eyhan. Biz səndən bir yerdə böyümüşük. Biz məktəbdə bir yerdə oxuyanda, kimsə mənə nəsə deyəndə, xətrimə deyəndə, mənim yerimə sən gedib dalaşmışsın. Mən anamı istəyəndə sən məni qucaqlamısan. Kənəl. Xahiş edirəm. İndi də mənim yanımda ol. Qurban olum, yalvarıram sənə. Nə olar, ayır onları, xahiş edirəm. Dözə bilmirəm. Onları bir yerdə görməyə dözə bilmirəm. Xoşbəxt olduqlarını görməyə dözə bilmirəm. Ürəyim partlayır. Sen ne kadar şey inemişim. Ayrılmalar. Tek, tek ümidim sensen. Kurban olum nesiyle Reyhan. Yalvarıram nesiyle. Hayş edin. Birbirlerini çok sevirler. Biz de sevirdik. Ne olsun? Ayrıldık. Demeli onlar da ayrılabilir. Nesiyle. Nese tap. Hayş edin. Ramiz Şahmar onu öldürtmek isteyende de vefadan el çekmedi. Şimdi ben neyini bilirim? Nece ayrımaları? Çox şey eləyə bilərsən. Mən səni tanıyıram, sən beynivə bir şey qoydunsa onu eləyirsən. İndi nəsə tap bilmirəm, nəsə fikirləş. Xahiş edirəm. Mən də sənə söz verirəm. Eminlə Dənizin məsələsini öyrənəcəm. Nazim, axır vaxtlar yaman fikir eləyirsən. Qorxuram bu fikir axırva çıxsın. Qorxma Şəfi. Nazim əl ayaq istədi, görməyib. Heç
yüzünden haberin yoktu. Nasıl demek istiyorsun? Sen uğradığın paltolar bana lazım değil. Bir de bunları giymeyeceğim.